Epispadiya sidik hissəsinin ekstrafiyası nədir? Mən Toğrul Ömərov, uşaq cərrahiyyə tibb bilimi üzrə fəlsəfə doktoru. Bu gün sizə uşaqlarda, uşaq urologiyasında ən ağır xəstəliklərindən danışacağam. Sidik kanalının orqan ucunda deyil, geri qasıq nahiyəsində açılması cismində də ola bilir və bəzən də sidik hissəsi ekstrofiya dediyimiz halından bərabər ola bilir ki, bu total epispadiya və sidik hissəsi ekstrofiyası, yəni sidik hissəsinin anadan gəlmə çöldə olması deməkdir. Qarın ön divarının defektdir, qasıq sümüklərinin kənara çəkilir, çanaq yassı şəklində olur və sidik hissəsinin ön divarı olmuş ki, sidik hissəsi komple çöldə yerləşmiş olur, açıq şəkildə və birbaşa içindən sidiyin çölə çıxması. Bu halda orqanda bölünmüş şəkildə kavernalar bir-birindən aralaşmış və qısa şəkildə ola bilir. Bu, uşaq cərrahiyyəsi, uşaq urologiyasının ən ağır xəstəliklərindəndir və bu xəstəlik doğular-doğulmaz erkən dövrdə mütləq cərrahi müdaxilə olunmalıdır ki, gələcəkdə sidik qaçırma şansının daha az olsun. Bildiyimiz kimi sidik hissəsi ekstrofiyasında sidik qaçırma şansı 50-nin 50-yədir. Əgər ilk bir ayına qədər əməliyyat eləmişsə, bu faiz 80-90%-ə qədər arta bilir. Əgər bir ayından sonra əməliyyat olmuş xəstələrdə bu faiz 50-nin 50-yə düşür. 6 ayla gec əməliyyat olmuş xəstələrdə isə %100 sidik qaçırması baş verir deməkdir. Epispadiyada isə sidik kanalı orqan ucunda deyil, arxa tərəfində olur. Bu, istər beyin cismində ola bilir, istər penisin başına yaxın ola bilir, istər qasığın dibində ola bilir, istər isə ekstrofiya ilə bərabər ola bilir. Ümumiyyətlə, bu xəstəliklər mütləq şəkildə cərrahi müdaxilə olmalıdır və bunu professionallar şəklində icra olunmalıdır. Biz artıq ölkəmizdə 13 sidik hissəsi ekstrofiyası əməliyyatı icra etmişik. Təəssüf ki, bunun 2 pasiyent birincilidir. Digər 11 pasiyent isə artıq bizə qədər 1 və yaxud 2 dəfə əməliyyat olunmuşdur ki, biz onların təkrar korreksiyasını icra etmişik. Xaricdən bizə gələn pasiyentlər də var ki, 4 pasiyent bizə Qazaxıstan və Özbəkistandan müraciət etmişdir, cərrahi müdaxilə etmişik. Bütün cərrahi əməliyyatları biz açıq olaraq təəssüf ki, sizə göstərə bilmirik. Sadəcə valideynlərə vurğulamaq istəyirik ki, bu hallarda qorxmaq lazım deyil və erkən dövrdə uşağı narkoza salıb narkozdan ayrılmaz və digər bir problemlərdən deyil, bu xəstəlik gec əməliyyat olsa baş verə bilən fəsadlardan, hansı ki, ömür boyu sidik qaçırmasından qorxmaq lazımdır. Və bu hallar baş verməməsi üçün erkən dövrdə vaxtında və düzgün müdaxilə. Bir neçə əməliyyat metodları var ki, Kelly'dir, Young-Dizlet, Better'dir. Bunlar hər bir xəstəyə uyğun deyil, hər xəstəyə uyğun əməliyyat metodun professional cərrah tərəfindən seçilir və icra olunur. Və bu əməliyyatlar düzgün şəkildə icra olduğu halda nəticələr daha xoşdur, daha yaxşıdır və bununla bitmir. Bu xəstələrin daimi fizioterapiyası, onların digər bir hansı ki, konservativ dərman müalicə metodları var ki, bu xəstələrin həyat qabiliyyətini yaxşılaşdırmaq məqsədi ilə mütləq şəkildə daimi uşaq cərrahiyəsinin kontrolunda olması tövsiyə olunur. Təşəkkür edirik.